Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının dəyərli izləyiciləri, sizin hər birinizi Cavid Cabbarlının təqdimatında sizin tribuna verilişində xoş gördük. Mən birbaşa qonaqları təqdim etmək istəyirəm. Qonağımız Ana Vətən Partiyasının sədri, Milli Məclisin deputatı Fəzail Ağamalı və Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğludur. Mövzumuz isə referendum sonrakı Azərbaycan və Azərbaycan ictimai siyasi vəziyyəti ilə müzakirə ediləcək. İlk sualım Mir Mahmud bəy sizədir. Azərbaycanda keçən referendumdan sonra ümumi iqtisadi siyasi vəziyyəti siz necə şərh edərsiniz? Hər birinizi salamlayıram, təşəkkür edirəm. Referendumdan sonraki durumu qiymətləndirmək biraz çətindir. Nəyə görə çətindir? Ona görə ki, bizimkisi xeyli dəyişikliklər olacaq. Bu dəyişikliklərdən sonra yəqin ki, bir sırada təyinatlar olacaq. Və nə olacaqsa, bu olacaqlara öncədən münasibət bildirmək bir növ, belə deyək ki, ehtimallar üzərində fikirlərimizi qurmağa bənzəyər. Ona görə də mən bu suala cavabı zamana buraxıram. Fəzal bəy, sizcə referendumun, yəni ortaya çıxarılan məsələlərdə əlavə və dəyişirlər, hansı bir ictimai siyasi sifariş mi, yoxsa bu necə yarandı bu barədə? Konstitusiyada təqdim edilmiş olan dəyişiklər və əlavələr əlbəttə zamanın ciddi şəkildə qarşıya qoyduğu sosial sifarişin məntiqi ilə izah olunmalıdır. Və dünyanın konstitusiyalı idarə olunan ölkələrinin hər birində zaman keçdikcə bu və buna bənzər konstitusiya dəyişiklikləri aparılır. Azərbaycanda 1995-ci ildən sonra konstitusiya dəyişikliyi 2 dəfə həyata keçirilib, hər 7 ildən bir. İndi yenə də növbəti bu 7 il keçəndən sonra prezidentin təqdimatı ilə belə bir konstitusiya aktı konstitusiya məhkəməsinə təqdim olunub, konstitusiya məhkəməsinin qərarından sonra istimaliyyəyə çıxarılıb və artıq sentyabr ayının 26-sında biz Azərbaycan xalqı olaraq referendumda iştirak edəcəyik. Və bu əlbəttə ciddi xarakter daşıyan çağırışlı, dünyada gedən proseslər və onun məntiqindən doğan çağırışlar və eyni zamanda Azərbaycanın bugünkü inkişaf səviyyəsi, bu inkişaf səviyyəsinin ortaya qoymuş olduğu çevik və səmərəli idarəçilik sisteminin yaradılması əlbəttə hüquqi dövlət kimi Azərbaycanın vətəndaşlarının hüquq və azadlarının daha da dərinləşməsi və sahibkarlığa mani ola biləcək bu və digər məqamların aradan qaldırılması və xüsusilə dövlətimizin təhlükəsizliyini təmin edəcək dəyişiklikləri özündə ehtiva edən bu proses təbii ki, nəticə itibarilə cəmiyyətin sosial sifariş kimi ortalığa çıxıbdır. Deməli, Azərbaycan qanunlarına görə daha çox prezident idarə etmə üsulundan daha çox sual olunur. Siz isə bu dəyişikliklərdə prezidentin müstəsna səlahiyyətlər verilməsi, ölkədə hər hansı bir gözlənilən islahatları həyata keçirilə bilərmi, yoxsa? Konstitusiya dəyişiklikləri, referendum yolu ilə edilən dəyişikliklərə başlanğıcda ehtiyac yox idi. Deməli, referendum keçirilməsi ilə bağlı konstitusiya müvafiq olaraq prezidentin öz səlahiyyətlərindən istifadə edərək belə bir təşəbbüsdə çıxış eləməsindən bir gün sonra biz bu studiyada görüşmüşük və ilk olaraq münasibətimizi bildirmişik. O fikrin üstündə yenə də dayanıram ki, yəni Azərbaycanda bugünkü gündə bu iqtidarın yürütdüyü siyasətlə bağlı konstitusiyaya heç bir əlavə və dəyişikliyə ehtiyac yox idi. Yəni əziyyət çəkməyə də ehtiyac yox idi, bu seçkini keçirməyə də ehtiyac yox idi referendumu. Ona görə ki, müstəsna hüquqlara malik olan dövlət başçısı nə istəyirsə onu da edə bilir və konstitusiyada buna imkan verirdi. İkinci bir məsələ var ki, biz 1991-ci ildə konstitusiya aktını qəbul edəndə müstəqillik haqqında onun da əsas götürüldü 95-ci il konstitusiyasında da preambulada bu indi də yazılıb, indi də var. Əlavə dəyişikliklərdən sonra da bu saxlanılır və Azərbaycan Xalq Cümhuriyyətinin, Azərbaycan Demokratik Respublikasının varisi olan bugünkü respublikamız, dövlətimiz əslində bütün atributları və bütövlükdə hər şeyi bərpa eləsə də əsas məsələni bərpa etməmişik biz.
Azərbaycan Demokratik Respublikası parlamentli respublika olub. Prezident üsulü də respublika olmayıb. Biz bütün atributları bərpa elədik, amma parlamentli respublikanı bərpa etmədik. İndi bu bir ayrı məsələdir. Amma bugün prezidentin o qədər səlahiyyətləri var ki, ona əlavə səlahiyyətlərə ehtiyac yoxdur. Və mən ona görə deyirəm ki, onsuz da bizim seçicilərimizin böyük əksəriyyəti Azərbaycanda deyil, bu dəqiq məlumatdır. Azərbaycan Respublikası Statistika Komitəsinin verdiyi məlumata, sonra bizim vətəndaşlarımızın məskunlaşdığı ölkələrin verdiyi məlumata görə həm Moskvada, Rusiyada, Türkiyədə, Ukraynada, Avropada bizim seçicilərimizin ortalama 50% üstəgəli Azərbaycanda yaşamır. Bu dəqiq məlumat. Və belə bir halda da, onsuz da dediyim kimi, müstəsna səlahiyyətləri olan prezidentə əlavə səlahiyyətlər vermək, 5 ildən 7 ilə keçirmək müddəti və yaxud əvvəlki dövrlərdə olan dəyişikliklər filan, bunlar Azərbaycana yaxşı da bir şey vəd eləmir. Hörmətli millət vəkilimiz indicə qeyd elədi ki, insan hüquq və azadlıqları ilə bağlı məsələlər və sosial sifariş. Bu bir sosial sifariş deyil məncə. Təbii ki, biz bir-birimizi kifayət qədər tanıyırıq. Burada fərdi və şəxsi biz bir-birimizin əleyhinə deyilik. Fikirlərimiz təbii ki, toquşa biləcək. Və Azərbaycanda indiki dəyişik, əlavə edilən dəyişikliklər əslində hüquqi cəhətdən geriləmədir. Bunu mütəxəssislər də deyir, ekspertlər də deyir, hər kəs bunu deyir, fərqindədir. Və insanlarımızın sosial sifarişinə gələndə isə, yəni sahibkarlığın deyək ki, inkişaf etdirilməsi, məsələn, mülkiyyət hüququ və s. burada da böyük geriləmələr var. Və ona görə ki, bizim sabah bu mülkiyyət hüquqlarımız pozulacaq və iş adamlarımızın səlahiyyəti, hüquqları məhdudlaşdırılacaq, bu da öz yerində. Təhlükəsizlik baxımından isə ən yəni, razılaşmadığım məqam odur və kəskinliklə bu bugün ortadadır. Azərbaycanda bu yaxında çox böyük bir dəyişiklik baş verdi. Milli Təhlükəsizlik Nazirliyi ləğv olundu. Bu Milli Təhlükəsizlik Nazirliyi dünənki generalın simasında Azərbaycan üçün təhlükə mənbəyinə çevrilmişdi. Yəni o nazirin simasında. Amma o da təbii ki, nə Fəzail müəllimin xəbəri vardı onun təyinatından, nə bizim vətəndaş olaraq da. Yəni bu özün doğrultmayan bir məsələdir. Bugün Azərbaycan insanının və dövlətçiliyimizin bu hal-hazırda gedən məhkəmə prosesi də bunu göstərir və yaxın vaxtlarda yəqin ki, bu generallar işində çox möhtəşəm açıqlamalar olacaq və Azərbaycan dövlətinin də, vətəndaşının da təhlükəsizliyi çox böyük təhdid altındadır. Və bu sübutlar olunub. Hətta tamamilə qanunla qorunan dövlət başçısının, prezidentin təhlükəsizliyi də çox böyük təhlükə altında idi. İndi yəqin ki, biraz fərqli ola bilər vəziyyət. Fəzal bəy, sizcə baş verən bu dəyişikliklər referendumdan sonraki vəziyyəti müsbətə tərəf aparacaq? Yox, sizin sualınıza təbii ki, bu sualınıza mən cavab verməyəcəm. Nədən ki, Mir Mahmud bəy, sizin qoymuş olduğunuz sualın geniş aspektdə özünə məxsus şəkildə izahını verdi və təbii mən onların mütləq əksəriyyəti ilə razı deyiləm. Və sizin sualınızın oluşu da doğru deyil, çünki əlavə və dəyişikliklərdə prezidentə heç bir əlavə səlahiyyətlər verilmir. Prezidentə verilmiş olan, əgər onun 7 il, 5 ildən 7 ilə keçirilirsə, bu prezidentin səlahiyyəti kimi izah olunmalı deyil. Öbür Milli Məclisin buraxılması var, vitse prezidentlərin təyinatı. Yox, başqa şeydir axı. Siz məsələni bir şəkildə qoymayın. Məsələn, qoyun ki, belə qoymaq lazımdır ki, əgər biz konkret olaraq təqdim edilən dəyişikliklərin təsnifatını həyata keçirsək, onu üç qrupa bölmək olur, üç bloka. Birinci blok, icra və qanunvericilik strukturlarının təkmilləşdirilməsi. İkinci, terminoloji dəyişikliklər. Üçüncüsü isə insan hüquq və azadlıqları. Onu gəlin bu ətrafda söhbətimizə aparaq. Ona görə də mən belə düşünürəm ki, prezidentə nəzərdə tutulmuş olan sizin düşüncənizə görə səlahiyyətlər əslində prezidentə verilən səlahiyyətlər kimi deyil, bu düzgün yanaşmada deyil. Bu, Azərbaycanda icra və qanunverici strukturlarının təkmilləşməsinə xidmət edir. İndi mən məcburam bunların bir-bir yavaş-yavaş izahını keçim. Birinci, icra strukturunun, yəni Azərbaycan Prezidenti Respublikadır. Azərbaycan Prezident və onun komandası tərəfindən idarə olunur. Hakimiyyətin birinci qolu budur. İkinci qolu təbii ki, Milli Məclisdir. Üçüncü, məhkəmə sistemidir. Söhbət
prezidentin təqdim etmiş olduğu referendumda vitse prezidentlərin yaradılmasıdır. Bu düşünürəm ki, çox ciddi bir institutdur. Və bunun da izahını bir neçə gün bundan qabaq Şahin Əliyevin mətbuat konferansında vermiş olduğu izahada da ciddi fikir vermək lazım idi. Əslində, söhbət nədən gedir? İndi dünyada, qlobal miqyasda çox ciddi proseslər gedir. Deməli, iqtisadi böhran, maliyyə böhranı və Azərbaycan dünyanın bir hissəsidir. Müxtəlif çağırışlar var. Eyni zamanda neftin qiyməti aşağı düşübdür. Azərbaycanda neft ölkəsi olubdur və bu ilə neft ölkəsi olaraq qalır və qalacaqdır. Eyni zamanda ölkənin xaricilə, dünya ilə alışı var, verişi var. Dolların bütün dünyada dəyərinin xeyli dərəcə artması, dünyanın ən nəhəng dövlətlərindən biri olan Çində də hətta onun milli valyutasının dolara nisbətən aşağı düşməsi və s. bu proseslər gedir. Və belə bir vəziyyətdə ölkə prezidenti yaranmış onun şəraiti uğrun olaraq, çarşı uğrun olaraq konkret fərman imzalayır. Sərəncam imzalayır. Bu fərman, sərəncam yerinə yetirmək üçün Nazirlər Kabinetinə təqdim olunur. Nazirlər Kabineti ona çevik reaksiya vermək əvəzinə aylarla, günlərlə o nazirlərin arasında deməli hərəkət edir. Yəni bürokratiya mövcuddur. Nədir bürokratiya? Həmin Nazirlər Kabineti istənilən bir müvafiq sərəncam fərmana uyğun olaraq addım atmaq üçün hökmün hökumət üzərindən viz almalıdır. Razılıq almalıdır. Bu istərsəməz böyük bir necə deyirlər bürokratik prosesdir və bu tək Azərbaycanda deyil. Mən sizə deyim. Keçmiş MDB ölkələrində bu Nazirlər Kabineti deyilən bir şey var. Hansı ölkələrdə bu qurum varsa, o bürokratiya var. O əngəl var. O deməli işin operativ gedişinə mani olan məqamlar var. İndi bunu aradan qaldırmaq üçün vitse prezidentin üstü yaradılır. Bu bir. İkinci bir tərəfdən səlahiyyətlərin bölgüsü məsələsi. Burada prezident böyük səlahiyyətlərin əksinə əlinə gedir. Əksinə özünün müəyyən səlahiyyətlərini vitse prezidentlər arasında paylayır. Və beləliklə onun səlahiyyətləri burada artmır, əksinə azalır. Başqa bir tərəfdən 7 il ilə bağlı məsələ. Dünyanın bir çox ölkələrində 6 il var, 7 il var, 5 il var, 4 il var. İndi Azərbaycanda 3 ildən bir prezident seçkiləri, bələdiyyə seçkiləri, parlament seçkiləri gedir. Xalqın bütün diqqəti yönəlir ora. Təbii ki, vəsait sərf olunur, bu da var. Diqqət yayınır, bu da var. Quruculuq işlərindən daha çox siyasi proseslərə insan istərsəməz dövlətin özü də, cəmiyyət də köklənir və s. Digər bir tərəfdən, təbii ki, prezidentin həyata keçmiş olduğu, qarşıya qoyduğu hədəflərə çatmaq üçün 7 il daha optimaldır, nəinki 5 il. Ona görə də burada prezidentin səlahiyyətlərinin artırılmasına söhbət edə bilməz. Qaldı Milli Məclisin buraxılması məsələsinə. Yaxşı, bu gün Milli Məclisin buraxılmasının mexanizmini siz mənə deyin, daha mütərəqdir, mən də sizinlə razılaşım. Belə təsəvvür eləyək ki, fors major vəziyyət əmələ gəlib, prezidentin səlahiyyətində olan məsələlər Milli Məclis tərəfindən boykot edilir. Həyata keçirilmir, müəyyən situasiyada. Onda ya prezident istifa verməlidir, ya da parlament buraxılmalıdır. Azərbaycanda prezidentə resurs olduğuna görə bunun həyata keçirilməsi mümkün deyil. Ona görə də bu səlahiyyətlər prezidentə verilir ki, yəni göstərilən şərtlər əsasında əgər Milli Məclis prezidentin təşəbbüslərinə imkan vermirsə, onun həyata keçirilməsinə mani olursa, onda prezident Milli Məclisin buraxılması haqqında deməli sərəncam verir. Bu çox normal bir yanaşmadır. Dünyanın bir çox ölkələrində də bu mövcuddur. Və yaxud da ki, orada götürülüb parlamentin üzvü, deputat əxlaq qaydalarını pozanda mandatdan məhrum olur. İndi dəyin görək, bizdə nə qədər var idi mi? Yox idi. Deputat istədiyini eləyirdi. Mir Mahmud bəy özü də deputat olub, bilir. İstənilən hərəkət edir. Yox, mən millət vəkili olmuşam. O aydındır, o millət vəkili. Yəni, rəsmi deputatsan, ancaq millət vəkili kimi bəli, sən fəaliyyəti vaxtda göstərmişsin. Millət vəkili olmuşsunuz. Millət vəkili, deputat rəsmi olaraq. İstədiyi hərəkətləri, davranışları həyata keçirir, ona ən yaxşı halda, ən pis halda ona bir töhmətdən başqa şey verə bilmirlər. Niyə məhrum olundur ki, sizin yadınızdasınız? Yox, yox, yox. O cinayətə görə oldu. Vermiş olduğu, türəmiş olduğu cinayətə görə. Söhbət əxlaq qaydalarını pozanlardan söhbət edir. O cinayətə yol verəndə təbii ki, Respublika Baş Prokuroru Milli Məclis qarşısında məsələ qaldırır. Siz həm də hüquqşünassınız bunları deməli. Yox, biz ikimiz də tarixçiyik. Tarixçiyik də, yəni xeyli müddət həm də hüquqla məşğul olursunuz.
Ona görə bunlar təbii ki, sizə də bəllidir. Cinayət başqadır, deməli, ümumi. Əxlaq qanunlarını pozma isə başqa bir şeydir. Bu da deputatı, deməli, mandatda məlum edir. Bu da çox ciddi yanaşmaqdır. İndi qaldı insan haqları ilə bağlı, onu əgər yetkəz orada sonra da... Yəni, bu, çünki, bir də bağışlayın, hələ qutarmamışam. Çünki çox, Mirman və çox geniş məsələlə toxundu və s. Qaldı deyir ki, söylüyor ki, indiki hakimiyyətin dövründə buna ehtiyac yoxdur. Sizə görə, bəli, buna ehtiyac yoxdur. Çünki sizə görə ölkə anarxiya ilə idarə olunmalıdır. Sizə görə kim nə istəyirsə onu etməlidir ki, necə ki, bu tarixi sənlə biz vaxtilə yaşamışıq. İndi bu dəyişirlər, əgər Azərbaycanda dövlətçiliyi güclənməsinə xidmət edirsə, bu demokratik proseslərin dərinləşməsinə xidmət edirsə, indi sizin dediyiniz kimi, təhlükəsizliyə mən düşünürəm ki, xidmət edirsə, bu alqışlanmalıdır. Deyirsiniz ki, Milli Təhlükəsizliyindədir. Bəli, mənim bütün yazılarımda, çıxışlarımda Milli Məclisdən başlamış mətbuat deməli, səhifələrinə qədər ən kəskin, ən barışan mövqədə mən deyanlardan biri mən olmuşam. Bu bandanın vurmuş olduğu ziyan Azərbaycana böyük zərbələr indirdi. Təbii. Ancaq bu fərqdir. İndi biz fərdə görə təhlükəsizliyimizlə bağlı düşünməyək ki, bu şey adı nədir? Mahmudov, Eldar bu əməlləri bandayla həyata keçirirsə, biz o səhəni yaddan çıxardaq, ora əhəmiyyət verməyək, oranı möhkəmləndirmək. Əksinə, ölkə prezidentinin sərəncamı ilə, indi xüsusi xidmətlə kəşfiyyat ayrıldı. Hər bir qurum özünün səlahiyyətləri çərçivəsində fəaliyyət göstərir və mən düşünürəm ki, çox səmərəli də fəaliyyət göstərirlər hər iki qurum. Hansı baxımdan mən təhlükəsizlik dedim? Lütfən, konstitusiya dəyişikliyinə fikir verin. Orada nə göstərilir? Göstərilir ki, milli, irqi, dini, dözümsüzlük, eyni zamanda qarşı durma, yaradan, ən müxtəlif birliklər və onların yaradılması qadağan olunur. Söhbət nədən gelir? Dini radikal birliklərin yaradılmasından gedir. Gözümüzün qabağında Ərəb ölkəsində görmədik nələr baş verdi. Türkiyədə iyul ayının 15-də nələr baş verdi? Görmürük bunu. Deməli, dövlət, onun prezidenti qabaqlayıcı tədbirlər görməlidir ki, bütün bunların hamısı qanunda öz əksini tapsın. Biri gedir İrana sökənir, biri gedir Fətullah Gülənə sökənir, biri gedir başqa bir dini sektiyaya sökənir. Oradan maliyyə alır ən müxtəlif şəkildə. Azərbaycanın dövlətçiliyi təhdid edir və bunun qabağını almaq üçün təbii ki, konstitusiyada ciddi dəyişiklər olmalıdır ki, bu dəyişiklərə uyğun olaraq müvafiq qanun verici aktlarında da dəyişikliklər aparılsın. Buna görə də mən düşünürəm ki, çox mütərəqqi xarakter daşıyan dəyişikliklərdir və bu Azərbaycanın, bir daha təkid edim, dövlətçiliyin güclənməsinə, demokratik proseslərin dərinləşməsinə, vətəndaş, məmur, vətəndaş dövlət münasibətlərinin daha sivil qaydada, daha sivil səviyyədə deməli, inkişafına özünün tövbəsini verəcəkdir. Mən çox istəyərdim ki, hər birimiz bir-birimizə aponentlik eləyəndə konkret arqumentlərə sökənək. Ümumi, xarakter daşıyan, qəliblənmiş, standart yanaşmalarını kənara qoyaq, çünki dəxil yoxdur. Bu dövlət bugün həmi sizindir, həmi bizimdir, bütün Azərbaycan xalqınındır, həmi bugün ölkə prezidentinindir, həm də bunun Azərbaycanın ayrı vətəndaşıdır. Nəhayət, axırıncı sizin bu seçicilərin sayı ilə bağlı. Mən düşünürəm ki, siz hədsiz dərəcədə rəqəmi işlədirsiniz bunu deməklə. Bəli, Azərbaycanın bugün vətəndaşlarının Rusiyada, başqa ölkələrdə işləyirlər, çalışırlar, yaşayırlar. Bu dünyada gedən prosesdir bu. Bütün dünyada bu var. Bütün dünyada var. Hətta inkişaf etmiş bütün ölkələrin özündə bir ölkədən başqa ölkə gedən var. Birindən başqa bir ölkə mütəxəssim gedib çalışanlar var və s. Ancaq Azərbaycanda bu 50+1 deyərək bu möhürü vurmağın özü düşünürəm ki, çox ədalətsiz yanaşmadır. Azərbaycanda bugün sessizlərin mütləq əksəriyyəti Azərbaycan vətəndaşı olurlar və Azərbaycandadırlar və bu mütləq əksəriyyəti 70%-ə yuxarıdır. Təbii, biraz dediklərinə münasibətim var. Mən dediyimdə istinad elədiyim mərkəzi bizim statistika, Dövlət Statistika Komitəsinin
məlumatı. İllik orada yanlış 50% gülüs. Bunlar üzülü istəyirəm. Mən bu rəqəmləri tutuşdururam bir-biriyle. Yox, 50% gülüs. Sonra Rusiyadan gələn rəqəmləri tutuşdururam. Konkret olaraq, hətta Putinin çıxışlarının birində xüsusi olaraq vurgulayaraq burada yaşayan Azərbaycan vətəndaşlarının sayına bağlı dediyini tutuşdururam. Ona görə deyirəm. Biri bu. İkinci bir məsələ var. Həm də mən o bizim Dövlət Statistika Komitəsinin məlumatlarına o qədər də güvənim yoxdur. Amma buna baxmayaraq, mən bilirəm ki, dövlət başçısına təqdim olunan sənədlər və rəqəmlər bir cür olur. Onlar daha real, daha doğru, dürüst olur. Vətəndaşlara, xüsusilə də Milli Məclisin üzvlərinə təqdim olunanlar da biraz fərqli olur. Nə üçün deyirəm? Azərbaycan vətəndaşları xatırlayar. Bir neçə il bundan qabaq biz 10 milyonuncu insanımızın dünyaya gəlməsini qeyd elədik. O gün mənim yadımdadır. Mən həmin gecə oturdum, televiziyada baxırdım. Və gözləyirdik ki, növbəti gün, keçən gün, yəni 31-dən 1-nə keçən gecə elan olundu və bu insan da dünyaya gəldi, bu insanımız Naxçıvan Muxtar Respublikasında. Adını da səhv eləmirəmsə Heydər qoydular vətəndaşın, dünyaya gələnin. Amma indi rəsmi məlumatlarda biz 9 milyon 600 yoxsa 200 neçə min nəfərik. Yox, 9 milyon soydu o. 10 milyon deyildi. 10 milyonuncu idi, dəqiq. Üzr istəyirəm, mən bunu çıxarda bilərəm, sənədi çıxardırım, göstərirəm. Ola mümkün deyil belə səhv eləsin. İkinci, dediklərinizlə bağlı, mən anarxiya məsələsinin nə tərəfdarıyam, nə də biz anarxiya istəyirik. Siz də bilirsiniz ki, bizim hakimiyyət zamanında siz hakimiyyətdə təmsil olunmuşsunuz, nazir mavini olmuşsunuz, özü də nümunəvi, üzr istəyirəm də, yəni burada bir-birimizi tərifləməyəcəyik təbii ki, və nümunə göstəriləcək nazir strukturda işləyənlərdən olmuşsunuz. Biz anarxiya zad istəməmişik, mən bilmirəm, onda əgər anarxiya dediyinizdə siz niyə işləyirdiniz? Dövlətçiliyin qorunması məsələsində isə dövlət sizin və bizim deyil, bizim hamımızındır. Yəni, də orada siz biz söhbəti yoxdur. Bu, təbii, burada bir maraqlı məqam var. Bu mənim subyektiv fikrimdir, amma əsaslanıram bunu bu yada. Təbii ki, bu layihə bir nəfərin fikrinin, təxəyyülün məhsulu ola bilməz. Təbii, mən bunu bu cür hesab edirəm. Əgər belə olarsa, bir nəfərin fikridirsə ancaq bu bizim üçün faciədir. Kollektiv əməyin məhsuludursa əgər, bu artıq düşmən münasibətidir. Nə üçün? Azərbaycan insanı ilə, Azərbaycan vətəndaşı ilə, Azərbaycan dövlətinin təmsilçilərini, Azərbaycan iqtidarını qarşı-qarşıya qoymaqdır. Və burada istənilən qədər dediyimiz arqumentdə gətirə bilərik, edə bilərik ki, burada hüquq və azadlıqlarla bağlı. Dekorativ azadlıq hüquqlardan başqa bir şey yoxdur. O dəyişiklikləri siz də gözəl bilirsiniz. Yəni, hüquqlarla bağlı geriləmə var. Bizim geriləməyimiz ondan ibarət olacaq ki, biz artıq, məsələn, burada tənqidi söz dediyimizə görə, inşallah ayın 26-sından sonra bu referendum başa çatacaq, sonra bir prosedur var da, o tarixi baxımdan keçməlidir, MSK məlumat verməlidir, Konstitusiya Məhkəməsi və s. Nəhayətdə prezident imzalamalıdır, Milli Məclisdən də keçməlidir. Qüvvə minəndən sonra Allah qoysa, biz inşallah efirlərdə dediyimiz fikirlərə görə və bu fikirlərdən kim hansısa rəy alacaqsa deyəcək ki, məsələn, Mir Mahmudun Fəzail bəyə dediyi sözlərdə bu sətir altı bu ifadə var. Ona görə də bizə cinayət işi qaldıracaqlar və biz verilişdən də ola bilər ki, başqa yerlərə gedəcəyik və yaxud verilişlər bağlanacaq və s. Bu azadlıqlar, bu var, siz də bunu bilirsiniz. Siz millət vəkili olmasaydınız, başqa cür olardınız. Yəni, başqa mövqədə olardınız. İkinci məsələ nədir burada? Azərbaycan hakimiyyəti onun həm özünün təmsilçilərinin, həm də müdafiəçilərinin dediyinə görə çox güclü hakimiyyət. Amma etiraf eləmək lazımdır, mən də etiraf eləyirəm, güclü hakimiyyətdir. Amma indi sübut eləyəcəm ki, çox zəif hakimiyyətdir və qorxaq hakimiyyətdir. Bu hakimiyyət zəif olmasaydı əgər, özünü qorumaq adı ilə dövləti qorumağı paralel qoymazdı. Bu hakimiyyəti möhkəmləndirmədən ötürü edilən dəyişikliklərdir. Nəinki dövlətçiliyi qorumaqdan ötürü. Bu hakimiyyəti uzun ömürlü eləməkdən ötürüdür, 5-dən 7-yə keçmək və uzun ömürlü eləməkdən ötürüdür. Nəinki, deyək ki, başqa məsələlər. Yəni, burada biz də nəsə oxuya bilirik, nəsə başa düşə bilirik də, hər halda ki, məsələlər belədir. Amma hər halda bu da hakimiyyətin dediyidir. Mən ona görə deyirəm ki, buna ehtiyac yox idi. Onsuz da bu hakimiyyət nə istəyirsə onu edir, necə istəyirsə onu edir və hansı formada istəyirsə onu edir, heç bir problemi yoxdur. Abaxeyisi gətirir, general eləyir. O general da adamın bütövlükdə bütün nəsilini kəsir və s. Və nəhayətdə o qədər qudurur ki,
üzr istəyirəm, hətta quduzlaşmağın nəticəsi olur ki, onu təyin edənə qarşı da dil uzadır, əl uzadır və bu istiqamətdə gedir. Və bu məsələlər bax belə olur. Biz də buna görə, biz narahatçılığımızı buna görə deyirik. O generalın vaxtında mən bir millət vəkilinə, çox hörmətli millət vəkillərinə, bizim millət vəkillərimiz vardı oradan da, Fəzail bəy də onların sırasındadır və onlara adam müraciət edə bilir, söz deyə bilir, təklif edə bilir. Deyirsən ki, bu layihə var, budur belə və yaxud yanına gələn şikayətçini göndərə bilir ki, bu insan adamdır, millət vəkilidir, qulaq asa bilər. Ona mən dedim ki, bax, bizim bu durduğumuz yerdə əgər ittilatın mərkəzi Gəncə və Lənkərandırsa, amma birinci Gəncədir, siz də Gəncəni məndən daha yaxşı tanıyırsınız, orada işləmişsiniz. Və sonra bizim bu indi məşhur əməliyyatları vardı bunların, bu qara kəmərdən başqa da bu dini ədəbiyyatla bağlı deyəsən əməliyyatlar aparırdılar. Bunun mərkəzi Sumqayıtdırsa və Bakıdırsa, bu əməliyyatları Zaqatalada, Balakəndə niyə aparırlar? Özü də gecə yarısı, özü də qaranlıqda. Amma burada işıq, 5 mərtəbəli binalar və s. bunlar var. Və ona görə də yəni, bu məsələlərdə, bax, bu o narahatçılıq buna görədir. Deməli, etibarlıq dərəcəsi sıfırlaşıb, artıq deməli, içərdə olan insanların çoxsu bu, iqtidar nümayəndələrinin çoxsu. Bunların içərisində də doğrudan doğruya da qabiliyyətli insanlar var, qeyrətli insanlar var. Biz indi ondan danışmırıq ki, indi danışırıq ki, bir nöqsanları deyirik ki, bu vəziyyət bax bu cürdür. Və dövlətçiliyi bilənlər də var, amma %90%, %95% Fəzail bəy, bunu mən tam məsuliyyətlə və üzr istəyirəm, çox böyük məsuliyyətlə deyirəm ki, dövlətçilik psixologiyasına malik olmayan insanlardan ibarətdir. Dövlətçilik psixologiyasının mahiyyətini bilməyən insanlardan ibarətdir. Olmasa, bunlar elə işləyərlər də belədir. Baxın, görün, bu keçən müddətdə, son 23 ildə nə qədər insanları vəzifəyə gətirilib, vəzifədən yola salınıb və hansı adlarla gediblər, hansı cinayət məcəlləsinin hansı dövlətə xəyanətdən tutmuş digər məsələlərə qədərdir. Yəni, bunlar gediblər. Buna görə də indi bunu möhkəmləndirməkdən ötürü bu addımlar atılır. Vitse-prezidentlik institutu əgər prezident, nazirlər kabineti və s. məsələlərini aradan qaldırmaqdan ötürüdürsə, bu heç işləməyəcək, bu ara bir yer olacaq. Nə üçün? Ona görə ki, bizdə indi bir neçə adamlar var, vəzifələrinə görə, tutduğu vəzifələrinə görə başnazirin birinci mavinləridirlər. Amma həmin sahələr bərbat vəziyyətdədir. Həmin sahələrdə həmişə bərbat. Həm deməli o komitə sədridir və s. həm də nazirin, başnazirin birinci mavini sayılır statut tutduqları vəzifəyə görə. Onlar neyin eləyirlər ki? Burada məsələ belə olacaq məncə. Burada sədaqət prinsipinə görə vitse prezidentlər olacaqlar. Mən başa düşdüyüm budur, ola bilər, yanlış olar. İnşallah elə, yanlışlığı da qəbul edərəm. Daha çox sədaqətli olan adamlar, məsələn, ixtiyarı bir insan bugün 20 ildir nazirdir və o 20 ildə sədaqətini təsdiqləyib deyə o 20 ildə nazirdir. Nə qədər o nazir olacaqsa, o vitse prezident olacaq. Onun birinci mavini sabah yox, birisi gün nazir təyin olunanda isə o vitse prezident olmayacaq. Deməli, fərdlər, vəzifələrə görə yox, statuslara görə yox, sədaqətlərə görə bu iş görüləcək. Bu başa düşdüyümdür, amma ola bilər ki, belə də olmasın, ondan da narahat deyiləm. Və hakimiyyətin qolları məsələsinə gələndə, məsələn, deyək ki, bizdə bu dəyişikliklər hər dəfə geriyə doğulur. 2002-ci il dəyişikliyində, yekunlaşdırma, 2002-ci il dəyişikliyində qədər, deməli, ölkə prezident üsul idarəsi olduğuna görə, Respublikamız prezident üsul idarəsinin idarə olunduğuna görə, parlamentin spikeri, sədir, Milli Məclisin sədri ikinci şəxs sayılırdı. Prezident olmadıqda onu əvəz edirdilər. Amma birdən-birə buna da hətta qıymadılar, 2002-ci ilin dəyişikliyində bunu elədilər təyinatlı vəzifə, baş nazirə verdilər bu səlahiyyəti. Sabah məsələ başqa cür olacaq, nətər olacaqsa indi o təbii ki, birbaşa prezidentin səlahiyyətində olacaq, özü istəyəcək, hələ orada da vitse prezidentlik institutu necə olacaq açılması yoxdur. Sadəcə bu yaradılır hələ, yəqin onu da deyiləcək. Və mən bir daha onun üzərində qayıdıram ki, bu bir nəfərin təklifləri olsa, bütün təkliflər, əlavə və dəyişikliklər, düzəlişlər referenduma çıxarılana bir nəfərin əgər istək ideyası və məhsuludursa, təxəyyülünün məhsuludursa, yaradıcılığının məhsuludursa, bu faciədir Azərbaycan üçün. Yox, əgər bu kollektiv əməyin məhsuludursa, onda bu düşmənçilikdir. Mən təbii ki, məcburam. Çox qısa, vaxtımız çox azdır. Yox, qısa konkret, hər halda bu vaxta görə əlimizi üstümüzə qoymalı deyilik ki.
deməli bir sürü sözlərimizdir. Əvvəla, Mir Mahmud bəy, siz yaxşı bilirsiniz ki, Fəzail Ağamalı millət vəkili olanda da, olmayanda öz mövqeyini hər zaman ortaya qoyan bir kişi olubdur. Bir o, bizim Milli Azadlıq Hərəkatının sizə və bizə verdiyi ən özəllikdir. Yəni, mən bu gün olaraq millət vəkili olmam, yenə həmin Fəzail Ağamalıyam. Vaxtilə Nazir postuna getdim. Sürət Hüseynovun hamı qabağından qaçandan sonra mən Nazirin vəzifəsini izləyə eləyə, ondan üzə gəldim. Vəzifədən çəkinmədim, itirməkdən qorxmadım. Sözümü dedim və ən kəsin ifadələrlə onun üzərinə getdim. Baxmayaraq ki, hətta məni qətlə getirə bilərdi, bunu eləmədi, sağ olsun o vaxt. Ən az heç olmasa mənə qəsdən çəkildi. İnsanlarımızın birinin sayı azalmadı, Allah razı olsun. Bunu ona görə də yəni, bilirsiniz məni, yəni biz birbirimizi kifayət qədər tanıyırıq. Ona görə də mən sizin Azərbaycan dövlətinə, Azərbaycan xalqına, Azərbaycan milli istiqlalına zərrə qədər sədaqətli olduğunuzu şübhələmirəm. Bu, sizin keçmiş olduğunuz yolun bir təsnifatıdır. Yəni, hər şeyi düz deyəsin. Ancaq sizin bu ancaq hakimiyyətin özü üçün dediyiniz yanaşma kifayət qədər məntiqi deyil. Ölkə prezidentinin bugün Azərbaycanda gəlin etiraf eləyək ki, alternativi yoxdur. Heç bir siyasətçi İlham Əliyev qədər güclü deyil. Heç bir siyasətçi İlham Əliyev qədər dövlətin bütün incəliklərini bilən, onu idarə etmək bacarığını özündə daşıyan siyasətçi deyil. Yoxdur. Görünən budur. Özümüz niyə tərifləyik? İçin mən qatışıq. Mən Fəzail Ağamalı ki, saçımı saqqalımı bu yolda avartmışam. Mən özümü İlham Əliyevlə heç bir halda müqayisə eləmərəm. Eyni zamanda bu mən Azərbaycanın siyasi politikasında belə bir adamı görmürəm. Yəni bu reallıqdır. Əgər bu gün üfüqdə də görünmürsə, bu gün bizim özümüzün siyasi reallığımızda belə bir siyasi xadim yoxdursa, deməli İlham Əliyevin problemi yoxdur. Yəni özünü kimlənsə daha gücləmək üçün, qanunları öz xeyrinə həll etmək üçün ki, bu əbədi hakimiyyətdə qalsın düşüncəsində ölkə prezidenti yaşayan şəxs deyil. Mən onu tanıyanlarım kimi deyirəm. Ona görə də bu dəyişikliklər ölkə prezidentinin hakimiyyətinin qorunmasına xidmət edən dəyişikliklər deyil. Bu dəyişiklik, mən bir daha xüsusla vurğulamaq istəyirəm, cəmiyyətin önə qoymuş olduğu, Azərbaycanın inkişafının önə çəkmiş olduğu zəruriyyətdən doğan dəyişikliklərdir. Və bu dəyişikliklər mütərəqqi xarakter daşıyan dəyişikliklərdir. Onun üzərinə kölgə salmağa bizim heç bir haqqımız yoxdur. Çünki burada kölgəli heç nə yoxdur. İnsan hüquq və azadlığı ilə bağlı. O bunları mən dedim, insan hüquqlarına da azadlığı ilə bağlı deyəcəm. Sonra bəzi məqamlarda çox qısa toxunacağım. İnsan hüquq və azadlığı ilə bağlı. Başa düşürəm. Onu deyilməlidir. Nə göstərilir? Deyir, əgər dövlət məmuru vətəndaşların hüququnu pozursa, o mülkü məsuliyyət daşıyır. Bu yox idi, var. Əgər hər hansı bir məmur, hər hansı dövlət adamı, dövlətin adından... Cinayət məcəlləsində var idi. Yox, evet, konstitusiya dəyişikliyidir bu. Konstitusiya ana yasamızdır bizim, yəni əsas buradadır. Ki, dövlət məmuru vətəndaşın hüququnu tapdalayarsa, ona ədalətsiz eləyərsə, artıq o mülki məsuliyyət daşıyır. Məhkəməyə verib onu cəzalandıra bilər. Onun öz hüququnu, deməli, məhkəmə vasitəsilə həyata keçirə bilər. Digər bir tərəfdən, əgər vətəndaş qanunsuz zorlaq məsuliyyət alınırsa, qanunsuz zorlaq onun haqqında qət həbs imkan tədbiri həyata keçirilirsə, qanunsuz zorlaq onun evində axtarış aparılırsa, qanunsuz zorlaq onun Azərbaycan ölkəsindən çıxması qadağan olunursa, bütün bunların hamısına görə dövlət tərəfindən o kompensasiyası ödənilir. Yəni onun hüquqları da qorunur, saxlanılır. Başqa bir məsələ, sizə və mənə, bəli, sizin keçmiş MTN ilə bağlı deyilərinizin hamısını razıyam. O bizim o sahəyə inamımıza xeyli zərbə vurdu və ümid varam ki, yeni rəhbərlik bu inamsızlığı çox böyük iradə ilə aradan qaldırmaqdadır və yaxında qaldıracaqdır. Bizim inamımız bir daha bərpa olunacaqdır. Sizin və ya mənim istənilən bir adamın keçmiş MTN tərəfindən ən müxtəlif səviyyədə izlənməsini mən şübhə eləmirəm. İndi də bunlar da bu işlə məşğul, nə deyilir? İndi nə deyilir? Dəyişikdə nə deyilir? Dəyişikdə deyilir ki, vətəndaşın və ya onun ailəsinin müstəsna hallar istisna olunmaqla, yəni cənayət törədirsə bunu bu deməkdir. Müstəsna hallar istisna olunmaqla izlənilməsi,
onun haqqında məlumatların toplanması, ictimailəşməsi cinayət hesab olunur. Qadağandır və cinayət hesab olunur. Bu, bundan böyük insan azadlığı və hüquqları ilə bağlı hansı bir biz mütərəqqi cəhəti deyə bilərik. Bundan ciddi dəyişikləri daha nə söyləmək olar, mən bilmirəm. Ona görə də bütün bu, vaxtımız imkan vermir ki, mən bütün bunların üzərində dayanam, ancaq bütün bu insan hüquq vəziyyətlərlə bağlı dəyişikliklər də olduqca mütərəqqidir və Azərbaycan xalqının vətəndaşlarının hüquq vəziyyətlərinin genişlənməsinə xidmət edir. Dövlətçilik təfəkkürü, dövlətçilik təfəkkürünün formalaşması zamanla bağlıdır. Nəsillərin formalaşması ilə bağlıdır. Nəsillərin dövlətçiliyə yetişməsində ictimai, siyasi proseslərin gedişi ilə bağlıdır. Ona görə də bu zaman işidir. Və nəhayət, deyirsiniz ki, daha neçə il lazımdır ki, iqtidar qalsın və dövlətçiliyin mahiyyətini başa düşsün. Belə danışaq. Biz sizlə azad hərəkatına qoşulanda, bizdən bərabər hamısı Azərbaycanın azadlığını istəyirdi. Yox, heç bayrağı da tanımırdılar. Bəvəz salam da. Onun içində 5-10 nəfər vardı, qabaqda gəlirdi. Qalanlar amma onlar gəlib rəhbərlik eləmirdilər. Ən müxtəlif maraqlarla o işə qoşulmuşlar. İndi dövlətçi də bilərdi. Mən deyəmərəm ki, başdan başa dövlətçilikdə bu yüksək postlarda duranlar dövlətçi təfəkkürünə malikdir. Bu, düşünürəm ki, ədalətsiz ittihamdır. Onun içərisində dövlətinə də, xalqına da bu sədaqətlə xidmət edənlər kifayət qədər məmurlar da var, kifayət qədər insanlar da var. Fərdlər də var, fərdlər də zamanın sınağından çıxmır, çağdaş olub çıxıb gedirlər. Və nəhayət. Hesab edirəm ki, mövzudan kənara çıxırıq, ona görə vaxtımız da çox azdır. Onda minimal və ya deməzdir bu məsələləri qaldırsında. Vice prezidentlər sədaqətə görə. Vice prezidentlərin bir dənə ona gətirəcəm. Minimal təbii ki, düşünürəm ki, siz mənə, yəqin ki, bunun arqumentindən cavab verəcəksiniz. Ayrı-ayrı sahələri demirəm. Buyurun, Naxçıvan Muxtar Respublikasının idarə edən var və orada yüksək səviyyədə ölkəni, o deməli, Naxçıvanı idarə edir, bəli. Böyük uğurlar da var. Əgər istəyirsiniz, gedin özünüzdə sərbəst şəkildə ora gedə bilərsiniz, görə bilərsiniz. İndi Azərbaycan Prezidenti Respublikadır. Bu isə orada Ali Məclisin sədridir. Ali Məclisin sədri isə faktoru parlamentdir. Oranı idarə edir. İndi mən belə düşünürəm ki, bu vice prezidentlərin institutunun tətbiq olunması həm də dövlətçilik strukturlarının təkmilləşməsi ilə bağlıdır. Prezidentin ehtimad göstərdiyi bir şəxs vice prezident olaraq həm də Naxçıvan Muxtar Respublikasını idarə edə bilər. Və beləliklə bu boşluq aradan qaldıra bilər. Bu da var. Və sonda onu demək istəyərdim ki, mən tamamilə əminəm ki, Azərbaycan xalqı təqdim edilmiş olan bu konstitusiya dəyişikliyinə çox fəal münasibət ifadə edərək seçim məntəqələrinə gedəcək və 26-sı sentyabrda bütün Azərbaycan xalqı təqdim edilmiş olan konstitusiya dəyişikliyinə müsbət rəyini bildirəcək və beləliklə biz Azərbaycan dövlətçiliyində onun ayrı-ayrı sahələrində yeni bir mərhələyə qədəm qoyacaq. Təşəkkür edirəm hər iki qonağımıza. Dəyərli izləyicilər, biz Kanal 13 internet televiziyasının efirində sizin tribuna verilişinə baxdıq və qonaqlarımızla birlikdə referendum sonrası vəziyyətə işıq salmağa çalışdıq. Qonaqlarımızı bir daha xatırladıram. Ana Vətən Partiyasının sədri Millət Vəkili Fəzail Ağamalı, Klassik Xalq Cəbhəsinin partiyasının sədri Mir Mahmud Mirəli oğlu. Təşəkkür edirəm.